Bu ilin iyununda may ayına nisbətən kənd təsərrüfatı məhsullarının istehsalçı qiymətləri 3% ucuzlaşıb. Mütəxəssislər buna səbəb kimi məhsul istehsalında artımı göstərirlər. Daha ətraflı əməkdaşlarımızın süjetində. Məhsul yığımının tədricən başa çatması meyvə tərəvəzinin qiymətinə də təsirsiz ötüşmür. Bu il məhsulun bol olması qiymətlərin may ayına nisbətən iyunda 6,3% ucuzlaşmasına səbəb olub. Meyvə və tərəvəzlə yanaşı ət və süd məhsullarında da ucuzlaşma var. Sahələrdən artıq məhsul yığıma başladıqdan sonra qiymətlər ucuzlaşmağa başlayıb. Bunu vətəndaşlar pərəkəndə satış nöqtələrində görə bilərlər. Əsasən, pomidor məhsulunla bağlı bizim apardığımız monitorinqlər göstərir ki, məhsul kifayət qədər çoxdur, ötən ilə nisbətən həddən artıq çoxdur. Çünki təkcə Xaçmaz rayonunda ötən ilə nisbətən pomidor əkini sahələrinin həcmi 2 dəfə artıqdır. Məsələn, Xaçmaz rayonundan bu günlərdə biz mütəmadi olaraq toptan satış bazarlarında monitorinqlər aparırıq. Gün ərzində 500-550 kiçik tonnajlı maşın Bakıya və digər böyük şəhərlərə məhsul gətirir. Mövsümün meyvə tərəvəzlə bağlı Kənd Təsərrüfatı Nazirliyinin Dövlət Aqrar İnkişaf Mərkəzinin apardığı monitorinqin nəticələrinə əsasən, əksər kənd təsərrüfatı məhsullarının həm sahədəki, həm toptan satış, həm də pərakəndə satış qiyməti ucuzlaşır. Məhsul artdıqca qiymət də aşağı düşür. Bu il xüsusilə pomidor və qarpız məhsulu kifayət qədər boldur. İndiyədək ölkə arasında qarpız məhsulunun 30%-ə qədəri sahələrdən toplanılıb. Hazırki yığımın nəticələrinə görə bu il hektar başına qarpız istehsalının ötən ilə nisbətən 2 sentner artıq olduğu müşahidə edilir. Keçən ilə baxanda bu il qiymətlər xeyli fərqlidir. Keçən ilə bu xiyarın kilosu 50 qəpik idi, bu il olub 30 qəpik. Pomidor keçən 60-70 qəpik idi, bu il 50 qəpik, 40 qəpik. Keçən ilə baxanda bu il qiymətlər fərqlidir. Elə biberin özü, keçən ilə bir 50 idi, bu il olub 30 qəpik, xeyli fərqlidir. Keçən ilə baxanda bu il məhsul da boldur. Hər şey boldur, məhsul boldur. Yəni, mallar hamısı ucuzdur, keyfiyyətlidir. Yəni, belə, başqa. Qiymətlər keçən ilə baxan bu illərin ucuzluqdur. Yəni, xeyli fərqi var. Keçən il bu fındıq 2.50-yə satılırdısa, bu il 2 manatdır. İndi birazdan daha ucuz olacaq. Məsələn, o 1.50-yə kimi düşəcək o fındıq. Məsələn, göyəmdir, təzə çıxıbdır, 1.20-dir. Birazdan 80 qəpik, 70 qəpik, hətta 50 qəpiyə kimi düşəcək. Yaranan şəraitdən alıcılar da məmnundur. Müxtəlif pərakəndə satış mərkəzlərinə üz tutan vətəndaşlar istədikləri qiymətlərə bol məhsul tapa bilirlər. Xeylə fərq eləyibdir. Yaxşıdır, bax bu gün gəlmişəm. Görürəm ki, hər şeydə endirim var. Yaxşıdır. Pomidor düşüb, biber düşüb. Meyvə tərəvəzi ucuzdur. Əvvəl məsələn 3 manata 2.50 idi. İndi məsələn kilosu 2 manata almışam. Qiymətlər düşüb deyə bax. Bəzi vaxtlara baxanda. Dövlət Statistika Komitəsinin məlumatına görə bu il əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə kənd təsərrüfatı məhsullarının istehsalı 13% artıb. Niftullah Məmmədli, Fərəc Babayev, Vüsal Qaraca, Xəbərlər.